Milli Onkologiya Mərkəzi, Şiş Önü Xəstəliklərin Diagnostika və Müalicəsi Şöbəsinin onkoginekoloq həkimi, eyni zamanda da kolposkopist həkimi Könül xanım studiyamızdadır. Könül xanım, xoş gördük sizi. Studiyamıza xoş gəlmişsiniz. Necəsiniz? Salam İlhamə xanım. Yaxşı, sağ olun. Siz necəsiniz? Biz də sizi xoş gördük. Çox maraqlı bir mövzu. Əslində çox dəfələrlə toxunduğumuz bir mövzudur. Könül Mərdanova ilə əlaqə saxlamaq istəyənlər varsa, buyurun Milli Onkologiya Mərkəzinə müraciətlərinizi edə bilərsiniz. Qeyd edin irəliləyən dəqiqələrdə telefon nömrəsini. Çünki həm ginekoloq, həm də onkoginekoloq olaraq belə mövzularda həssas yanaşmalıdır hər bir xanım, hər bir qadın. Papa Nikolao testinə toxunaq artıq. Müraciətləri və sual formalarını dəyişməyə çalışıram. Bildiyimiz PAP test hansı məqsədlə aparılır və kimlərə aparılır? Bir daha dəvətinizə görə təşəkkür edirəm. Bizi izləyən bütün izləyicilərimizi salamlayıram. Mənə də çox xoş oldu dəvətiniz. Qeyd elədiyiniz kimi dəfələrlə bu mövzunun işlənməyinə baxmayaraq, hələ də xanımlar arasında bəzi maarifləndirmə ilə əlaqədar bəlkə də düzgün yönlənmirlər, düzgün izahat verilmir bu test nədir, nə üçün aparılır və neçə vaxtdan bir aparmaq lazımdır. O haqda bugün bir daha bir onkoloq nöqtəyi nəzərincə biz yanaşaq bu mövzuya. PAP test sizin dediyiniz kimi müxtəlif adlarla işlənir. PAP smear testi, PAP test və yaxud onkositoloji. Yaxma. Yəni, bunlar hamısı uşaqlıq boynunun, xərçəng yönü və xərçəng xəstəliyinin screening proqramında aparılan laborator bir testdir. Laborator bir müayinədir. Hansı ki, həkim tərəfindən götürülür, ağrısız bir müayinə metodudur. Ginekoloji kresloda güzgülərlə açıldıqdan sonra, əgər qadında ifrazat varsa, yüngülcə o ifrazat təmizləndikdən sonra yumuşaq braş fırçaları dediyimiz fırçayla uşaqlıq boynundan götürülərək iki üsulu var. Bir, köhnədən apardığımız o standart PAP test şüşələri, əşya şüşələrinə yaxmaqla elədiyimiz və yeni bir metodu var, onun mayeli PAP test dediyimiz sıvı bazlı PAP testlər, hansı ki o fırçanın başlığı həm mayenin içərisinə atılır və laboratoriya göndərilir. Doktor, sadəcə uşaqlıq boynundan mı götürürsünüz onu? Uşaqlıq yolu və s. orada? Onu da qeyd edeyim. Uşaqlıq əslində qanda PAP smear onkoloji yaxma olduğu üçün məqsədi nədir? Uşaqlıq boynu xərçəngini və xərçəngini patologiyalarının tutmaq həmin xərçəng önündə tutsaq həmin patologiyaları daha yaxşıdır. O hüceyrə dəyişiklikləri harda baş verir? Uşaqlıq boynu bildiyimiz kimi uşaqlığın ən alt hissəsidir, hansı ki bir hissəsi vaginaya, uşaqlıq yoluna açılır və həmin hissəsi çox qatlı yastepterlə örtülüdür. Uşaqlıq yolu uşaqlıq boynuna keçir və uşaqlıq boynu çox qatlı yastepterlə xaricdən örtülüdür. Amma daxildən endoservikal toxuma bir qatlı silindri epitellə örtülüdür. Bu iki epitelin bir bitişdiyi yer var, biz ona transformasiya zonası deyirik, hansı ki burada da həm yastı epitelin, həm silindrik epitelin bərpası üçün hüceyrələr burada bölünür. Doktor, və o bölünmə zamanında orada mutasiyalar baş verir və dəyişiklik yaranır, xərçəng yönü və xərçəng prosesləri yaranır. Və biz o fırça ilə analizi götürdüyümüz zamanı həmin sahəni tutmaq məcburiyyətində, yəni götürülmə texnikası da düzgün aparılmalıdır. Biz bunu dəfələrlə sizinlə efirdə danışmışıq, demişik ki, PAP testi bütün dünya qəbul edir. İndi yeni protokolları mən qeyd edəcəm biraz sonra. Biraz HPV testlərə daha çox bu dəqiqə Amerikada, xarici dövlətlərdə daha çox üstünlük verməyə başlayıblar. Elə bir keçid bir dövründədirlər. Amma buna baxmayaraq, PAP test hələ də öz gücünü dünyada qoruyur. Yəni, xərçəng yönü xəstəliklərin və xərçəng xəstəliyinin skriningdə öz gücünü saxlayır hələ də PAP test. Və bu PAP testin bəzən, biz bunu yenə də deyirəm, olub söhbətlərimiz ki, yanlış negativ və yanlış pozitiv durumları olur. Həkimi və xəstəni yanlış yönləndirə bilir. Yəni, patoloji hüceyrə var. Amma cavab normal gəlir, buna deyirlər. O nə əsasən elə gəlir? Ona gətirirdim ki, yəni burada götürülmə xətaları da ola bilir. Onda belə çıxır ki, bu testlər yastı epitel hüceyrələrinə görə həssasdır. Həm, yox, o testlərin hüceyrəyə həssaslığı deyil. Sadəcə bizim o zonanı götürməyimiz lazımdır ki, oradan hüceyrə toplaya bilək. Və bu hüceyrələr patologistoloq baxıb, bəli, həmin hissəni, həm silindrik epiteli düşünün, həm yastı epiteli düşünün və hansı ki, o dediyim transformasiya zonası ki, hüceyrələr orada bərpa olunur, hər bir
yəni o da dəridir uşaqlıq boynunu örtən, o da yenilənir. Baxın, aybaşı ciklin günlərində uşaqlıq yolundan adi yaxma götürsək bakteriologiya, orada epitel hüceyrələrinin sayında, formasında fərqliliyi var. Nəyə görə var? Çünki hər bir hormonun təsirindən çox qatlı yastı epitel deyirik. Adından göründüyü kimi 14 qatı var. O qatların yəni, fərqli olur. Ona görə uşaqlıq yolundan analiz götürdüyümüz zaman adi bakteriologiya, o epitel hüceyrələr də fərqli düşə bilir. Yəni, bunun həssaslıqla əlaqəsi yoxdur əslində qalanda. Yəni, bizə həm yastı epitel, həm silindrik epitel, həm o transformasiya zonasında bərpa zamanı olan hüceyrələrin də düşməyi vacibdir ki, patogistoloq bizə düzgün rəy verə bilsin. Amma onkoloqların bəzisi bu adenokarsinomaların aşkarlanmasında bir o qədər də əhəmiyyətli deyil, deyir bu testlərin. Bununla adenokarsinomaların aşkarlanmasında yenə də o mənbələr bir qədər fərqlidir. Bəzən sizin dediyiniz kimi elə fikirlər var ki, adenokarsinomaların, xüsusən adenokarsinoma nədir? Bax, elə bu əsas mövzunu demək ona görə yaxşıdır ki, girişdə sonra biz bunu izahatını verək. Adenokarsinoma dediyimiz kimi o silindrik epiteldən inkişaf edən endoservikal xərçəngdir. Və bunun da özünün ilkin yəni başlanğıc dövrü olur da. Bu, daha sonra invaziv xərçəngə keçir. Və o AIS dediyimiz, yəni dövrdə onu papteslə tutmaq sizin dediyiniz kimi bəzi durumlarda gözdən qaçıla bilir. Çünki kanalın daxilinə bəzən o braş fırçaları dediyimiz xüsusi bir fırçalardır. Yəni uc hissəsi uzun, digər hissələri qısa olan ki, həm endoservikal toxuma düşsün, həm ektoserviks, həm də o transformasiya zonası. Və yaxşı olar ki, paptes götürüldüyü zaman yalnız endoservikal fırçalar da var, hansı ki endoserviksin daxilinə tamamilə keçir və oradan götürülür. Bu zamanı daha informativ olur. Amma adenokarsinomalarda mən deyərdim ki, diaqnostika metodu kimi paptes daha üstündür. Məsələn, paptesdə patoloji sonuçlar gəldiyimiz zamanı biz neynirik? Kolposkopiya müayinəsinə gedirik, HPV test edirik. Baxsaq, müqayisə eləsək, kolposkopiya ilə paptesti, paptest bizim üçün adenokarsinomalarda daha üstündür. Paptestin götürülmə vaxtı, götürülmə qaydası yenə də deyirəm, düzgün olmalıdır. Düzgün götürülmüş paptest hətta bəzən həkimə endometrian xərçəngindən və yaxud uşaqlıq borularının xərçəngindən də məlumat verə bilir. Əgər düzgün laboratorda aparılıbsa, düzgün taksika götürülübsə, həkim özünü düzgün aparır müayinəni, amma histoloji laboratoriyada onlar çox vacib bir nüansdır. Bilirsiniz, adından göründüyü kimi paptes xərçəng önü və xərçəng xəstəliyinin screening metodudur. Və çox təəssüf olsun, biz eləməyin demirik. Eləyin, ginekoloqlarımıza eləyin deyirik. Amma bu sırf uşaq lıq boynu xərçəngi önü xəstəliklərini və xərçəng xəstəliyini aşkar eləmək üçündürsə, onkoloqların müəyyən yaşdan sonra, hər dəfə biz bunu qeyd edirik, 35 yaşdan sonra xüsusi ginekoloqların nəzarəti altında bu testlərin olunması, onkologiyada, laboratoriyada yoxlanması daha məqsədə uyğundur ki, daha biz yaxşı nəticələr əldə edək. Doktor, biraz öncə o pap testlərin ənənəvi metodu, namayı əsaslı, onlar arasında hər hansı bir fərq var? Fərq var, təbii ki, var. Ona nədən görə, ibarət, doktor? Biz yaxmalara onu götürdüyümüz zamanı, təbii ki, biraz həm texnologiyası çətindir, o fırçanı şüşənin üzərinə yaxma hazırlayırıq, sonra fiksatorlarla onu fiksa edirik, laboratoriya tez getməlidir ki, bir zədələnmə olmasın hüceyrələrdə, amma mayeli papsmirlərdə biz o çətinliklərlə qarşılaşmırıq. Götürülmüş fırça tamamilə o konteynerin içərisində, mayenin içərisində yerləşdirilir və orada hüceyrə itkisi olmur. Bundan da başqa, laboratoriyada bu müayinə aparıldığı zamanı bütün digər selikdir, hətta sperma da varsa, qan da varsa, tamam təmizlənir və sağlam bizə lazım olan, biz nə üçün bu testi aparırıqsa, o hüceyrələri əldə edirik və o hüceyrələrdən yaxma hazırlanır. Həm hüceyrə itkisi olmur, həm əlavə heç bir orada seliyin, qanın, yəni görüntü sahəsinə düşüb də həkimi çaşdırmaq durumları olmur. Bir üstünlüyü də var, mayeli smirlərdə
biz həmçinin HPV-ləri də yoxlaya bilirik. O co-testing dediyimiz, yəni pap testlə HPV bir yerdə aparılan müayinə bax odur, co-testing. Yəni orada HPV tiplərində, high risk HPV tiplərində yoxlaya bilirik. Ona ehtiyac görürsünüz? Təbii ki, ehtiyac görülür. Bir anda yoxlamağa. Görülür. Məsələn, bizdə də elədir, bütün dünyada da elədir. İlk öncə pap test götürülür. Pap testdə sənə normadan kənara çıxma həkimə bir cavab gəlirsə, protokol gəlirsə, təbii ki, biz HPV-ni istəyirik. Yəni, bunun yaranma səbəbi nədir? HPV-ni və kolposkopiyanı. HPV-nin də yüksək riskli tipləri varsa, o bizə taktikanı, sonraki müalicə taktikanı xəstənin necə yönləndirməyi. Təbii ki, onlar vacibdir. Məsələn, bu zamana qədər protokollarda, məsələn, Amerikanın kanser yəni cəmiyyətinin protokollarında 30 yaşdan sonra HPV testlərini götürün deyirdi. Co-testing 30 yaşdan sonra eləyin. Nəyə görə? HPV bu dəqiqə bütün dünyada ən geniş yayılmış genital viruslardan biridir. Hansı ki, demə olar ki, 80%-dən çox qadınlar həyatın hansısa bir dövründə bununla yoluxurlar. Çox vaxt deyilir ki, iç cinsi əlaqə zamanı bu viruslarla yoluxulur. Bu zamana qədər 30 yaşacan HPV testlərini götürməyin deyirdilər. Niyə? Yanlış müalicələrə, yanlış taktikalara, yanlış xəstəyə, streslərə getməyin deyənə. Zaten bu HPV ilə yoluxub, 30 yaşa qədər bədən özü immun sisteminin təsirindən və bu sual həmişə bütün yəni, konferanslarda da çox verilən və çox istənilən bir sualdır ki, necə olur bədən onu təmizləyir? Yəni, niyə bəzilərində bu persistens eləyir, yəni qalır, xəstəliyi törədir, bəzilərində qalmır? Təbii ki, çox müayinələr aparılıb, amma konkret bir söz nəticəyə gəlməyib, yenə də immun sistemin üstündə durulur və yanaşı faktorlar, hansı ki, qadının genetikası, anamnezi, doğuşların sayı, travmaların sayı, abortların sayı, qəbul etdiyi hormonal preparatların sayı, siqaret çəkmə, alkoqol qəbul eləmə. Yəni, bunlar hamısı HPV-nin persistensi olmasına, yəni qalmasına və xəstəlik törətməsinə təkan verən amillərdir. Bunları yəni, bütün araşdırmalar göstərir. Amma son 2020-ci ilin protokollarında isə bir qədər dəyişikliklər baş verdi. O 30 yaşı HPV-yə görə 25 yaşa keçirdilər. Amma pap test bu zamana qədər deyirdi, screening başlayır 21 yaşdan qadınlarda. Onu qaldırdılar 25 yaşa. Onun da səbəbi olaraq onu gətirdilər ki, yəni 25 yaşa qədər olan qadınlarda xərçəng xəstəliyinin və xərçəng önü patologiyalarının ağır formalarının rast gəlmə tezliyi azdır. Ona görə bu yaşı bir qədər qaldırdılar ki, o screening metodlarını yenə də qeyd edirəm, çox gedilməsin, çox yanlış müalicələrə, yanlış streslərə, xəstəyə verilməsin deyənə bu qərarı aldılar. Yaşı artırdılar və müayinələr arasındakı periodu artırdılar. Amma yaş həddini 69-u nə azaltmadılar, nə artırmadılar. Yəni, biraz protokollarda bu ildən, 2020-ci ilin sonundan dəyişikliklər baş verir. Doktor, maraqlıdır. Bax, biz pap test eləyirik. Orada hüceyrə dəyişikliyi varmı aşkar etmək üçün? Bəli. Düzdürmü? O hüceyrə dəyişikliyini yaradan nədir? HPV deyilmi? Bəli. Niyə ilk öncə onu yoxlamırıq? HPV varmı? Bəli. Gözləyirik, protokol yazır 35-35-ə qədər gözləyirik. Yazır 45-45-ə qədər. Niyə məhz dəyişiklik olduqdan sonra o üzərinə düşməyə çalışırıq? O protokollarda, İlham xanım, elə biz oturduq, danışdıq, eləmirlər. Təbii ki, illərlə, minlərlə, yüz minlərlə xəstələr üzərində aparılır. Bu nəticələr toplanır, nəticələrə görə bir nəticə çıxarılır və ona görə qərarlar verilir. Mən bayaq qeyd elədim onu. Artıq bütün dünya keçid dövründədir. Yəni, elə HPV-ni test eləyirik. Çünki sizin dediyiniz kimi, əgər bunu yaradan 98% hallarda istər xərçəng önü patologiyaları, istər xərçəng xəstəliyinin uşaqlıq boynu. Uşaqlıq boynu deyirik də, yəni daha çox uşaqlıq boynu vurğuluyuruq. Amma uşaqlıq yolu da, xarici cinsiyyət orqanları, vulva dediyimiz və yaxud da kişilərdə penis xərçəng ağız. Bunların təbii ki, bunlar zədələnir və onun da xərçəng önü və xərçəng xəstəliyinin bu HPV virusları yaradır. Ona görə də bu dəqiqə bütün dünyada pap test bir qədər bütün dünyada da ucuz mail olan bir şeydir. Çünki screening proqramları bizdə, məsələn, xəstə gəldi, biz televiziyaya çıxdıq, cəmaatı məlumatlandırdıq. Bəlkə də 10 il bundan öncə heç pap test haqqında bu qədər məlumat və bu qədər informasiya yox idi. Heç qadınlarımıza pap smear və ya kolposkopi haqqında belə bir müayinə var, xəstə heç onu bilmirdi. Amma hal-hazırdakı dövrümüzdə mən deyirəm ki, nə qədər də olmasa bir 50-60% əhalinin xanımları pap test nədir bilirlər. Heç
Papdesin adını bilməsələr də bilirlər ki, onkoloji bir yaxmadır. Məni yoxladılar, xərçəngə görə analiz götürdülər. Bu məndə təmizdir. Demirik ki, protokol yazdığının əleyhinə. Yox, əlbəttə bunu çıxmırıq bizdə. O bir skrininq bütün dünyada yəni məcburi sürətdə hamıya aparılan bir proqramdır. Papdes. Papdes. Ona görə o biraz maliyyət olaraq bütün dövlətlərə aşağı maliyyətli başa gəldiyi üçün bir qədər bu zamana qədər onu daha üstün bulublar. Amma hal-hazırda yenə də deyirəm, keçid dövrüdə HPV-yə daha çox üstünlük verən, xüsusən də ki, Amerikan kanser bu cəmiyyəti və Amerikan kolposkopiya patoloji patologiyalar cəmiyyəti bunlar daha çox HPV testingə yəni üstünlük verməyə başlayıblar və daha çox bu aparılır və 25 yaşdan artıq aparılmağa başlayır. Bu zamana qədər 30 yaşdan aparılan bir müayinəni artıq 25 yaşdan aparılır. Bir üstünlüyü də var ki, əgər HPV testing aparırıqsa biz artıq 5 il müddətində bunu yenidən screening metodları PAP-test 3 ildən bir aparılmalıdırsa vaxt var idi, cinsi əlaqə ilə bunun əlaqəsi var idi. Protokollar deyirdi ki, cinsi əlaqədən 3 il sonra sən PAP-test eləməyə başlayırsan. Sonra bu protokol dəyişdi. 21 yaşdan 3 ildən bir PAP-test, 30 yaşdan sonra co-testing və HPV testing. Amma 2020-nin protokolları bizə deyir ki, artıq HPV testini yoxlatmaqınız yetərlidir. Yəni 5 il ərzində bu sizdə neqativdirsə, high risk HPV tipləri, hansı ki, o tiplər xərçəng yarada biləcək və xərçəngünü yaradacaq tiplərdir. Bunlar səndə yoxdursa, artıq sən 5 il ərzində olmayan şey bu patologiyanı yaratmır. Amma bir nüansda qeyd edeyim, 98-99% hallarda deyirik ki, HPV yaradı bu patologiyaları. Bəs o 1% hallarda, o 1%-i hələ də tam, düzü çox bir az faizdir, amma tam məlum deyil. Bir qədər də mən öz xanımlarımız üçün deyim, HPV-ni götürdükdən sonra götürdük. İndi biz HPV testləri biraz daha çox önə çıxartdıq. Təbii ki, bunu bütün dünyada olunmağa başlasa, biz Milli Onkologiya Mərkəzi olaraq dünya ilə ayaqlaşan bir mərkəzi. Yəni bunu yəni çıxarıldı, deməyim. İndi hal-hazırda ilk olaraq HPV aparılır. Bizdə xeyir. Hələ pap smir müayinələri, pap smir sonuçları anormal gəldiyi halda protokol üzərində. Baxır, yox, hansı... Mən sualı da elə ona görə yönəltdim. Doktor, sizə aydın da çox gözəl izahını verirsə, amma o protokolda aşkarlanan xəstəliyə görə, yəni qoyulan diaqnoz dəqiqcə bir dəyişiklik varsa müalicə taktikası yazılır. Amma eyni zamanda axı xəstəliyin qarşısını almaq üçün də həkim müəyyən tədbir görməlidir. Və bu xəstəliyi törədəcək HPV-dirsə, bunun testini niyə mən... Yəni, əvvəlki illərdə aparıb özümü suğurtalamıram. Gəlib bəli bir yaşa ona çatanda PAP-test edib gecik dəyişib. HPV, bax, biz deyirik də, bu, bunu yaradır. Niyə görə bunu demişik? Çünki bütün xərçəng xəstələrində aparılan işlər göstərilib ki, 99% hallarda HPV bu xəstələrdə, xərçəng xəstələrində və xərçəngönü xəstəyi patologiya müsbətdir. Yəni, var, bu yaradır. Bəli. Amma hər HPV test olan, pozitiv çıxan xəstə, yəni xərçəngönü və xərçəng olacaq deyə bir şey yoxdur. O zaman ikisini də aparsın. İkisini də aparmağı daha məsləhətdir. O zaman belə deyil. Bəli, yəni o ikisini də aparmaq daha məsləhətdir. Yəni siz, mən bəlkə də sualı bayaq düz anlamadım, amma HPV hər halda pozitiv olduğu halda xərçəng yaradacaq deyilə bir şey yoxdur. Ona görə də, bax, protokolları ona görə eləyirlər. Biz elərik. Yəni HPV varsa, bu yaradırsa, niyə mən HPV bilirsiniz, protokolları bax ona görə deyir, bayaqdan deyirəm, elə çox protokollar üzərindən getmək, praktikaya da keçəcəm. HPV testi aparırsan, pozitiv çıxır, xəstəyə bir qorxu gəlir ki, mən oxumuşam, HPV testim pozitivdir və məndə xərçəng yaranacaq. Axı, bu, mən dediyim kimi, orqanizmin immun sistemindən asılıdır. Bu, geri də qayıda bilər. Hətta bu displaziya birinci dərəcə yaradır. O, 1%-ə düşə bilər, hə? O, 1%, HPV-dən kənar olan hissəsidir. Amma, məsələn, displaziya birinci dərəcə deyim, qoxusa ilə bunu da təsdiqləyim. Displaziya birinci dərəcə nədir? Xərçəngönü patologiyadır, düzdür, bir yüngül formasıdır. Amma displaziya birinci dərəcəni hər bir vəziyyətdə biz üstünə güclü sürətdə düşüb müalicə eləmirik ki. Bəzi durumlarda biz onu nəzarətə buraxırıq. Niyə? Geri dönən prosesdir. Doktor, o hissə sizin işinizdir.
Bizim işimiz sizi dinləmək, lazımı tədbirləri zamanında görmək. Çatdırmaq. Bunun üçün bizə sizin işiniz də sizin işiniz Bəli. Də vacib deyil, Hamiyə xanım. Çünki siz düzgün suallarla, düzgün məlumatı alıb, düzgün şəkildə əhaliyə yönləndirirsiniz. Yəni, mən həkimə gəlməliyim. HPV testi ilə pozitiv, negatif fərq etməz. Ona görə həkim növbəti taktikanı seçməlidir. Gərəkərsə, indi bir xanım ailə həsti varsa, cinsi həyatı varsa və s. Yenə də orada anamnez sırasında çox şeylər ortaya çıxacaq. PAP test etmək lazımdır. Ümumiyyətlə, PAP test, HPV olsun, uşaqlıq boynu patologiyaları olsun, kolposkopi olsun. Yəni, bu haqda çox danışmaq olar, çox suallar verir. Çünki çox görüşəcəyik və çox da danışacaq. İnşallah. Mən təşəkkür edirəm, Könül xanım. Xoş oldu sizi görməyə, şadam. Milli Onkologiya Mərkəzi Şişoni Xəstəliklərin Diagnostika və Müalicəsi Şöbəsinin onkoginekoloq kolposkopist həkimi Könül Mərdanova studiyamızdaydı. Müraciətlərinizi Milli Onkologiya Mərkəzinə edə bilərsiniz.